Not really. Thank you.
Narı çorpalı. Çorpayla nar pişirmişik. Çok tatlıdır, lezzetlidir. Meyhoştu, meyhoş. Çok tatlıdır. Мы сегодня гранатом сок готовили, гранатное варенье готовили, шарап, и виноградный шарап готовили. Потом обед тоже готовили с гранатом, курами, очень вкусный, очень вкусный. Nar mürəbbəsiyle çay. Lezzet eləyir. Meyə xoş da, meyə xoş. Şimdi sen var yine de da var yine. Mürebbe. Nar mürebbesi. Çayla içmek olur. Sabah sabah yaksın yanına bir nehre yağı. Sabah sabah zaftırık eyle güne. Ne güzellik. Thank you.
hamısı geldiler. Kardeşim de geldi buraya. Gününe bak hamısı tutun. Oğlan öyle sanki. Allah'ım.
Sen çek. Öyle. Çekil.
Thank you.
Çok tutacağım çatalar.
hamımız əynimizdə tezə paltarlar alardı anam. Səndəli tezə ayaqqabı eləyərdi. Tonqalaq qalıyardı. Yürü, qar yağardı martda. Çox vaxt qar yağardı. Qarı aralayardı. Tonqalaq qalıyıb. Uşaqlar, altı uşaq idi. Hamımız yığılardı qırağda. Bırıq, belə qışqırardı. Sevinirdik də lan. Buraya el çalırdık, oynayırdık. Ne deyim, kasalar gelirdi, nağara çalardı. Anamız bizi ayrı ayrı konçalar tutardı, şamlar yandırardı. Kasaları onlardan verirdi, kasalar sonra diziyle oynayırdı. Ha, bütün öğlere bir kasalar giderdi. Şimdi ne var ki? Konçalar tuturdu, kasalar gelirdi evlere, kasalar. Ha. Konça alardı bizden, sorgabalı alardı, şeker bura alardı. Hello.
ədəba da tökərdilər, qarışdırardılar. Hamısını beləcə istiyot deyən kimi eləyərdilər. Koş kafta böyle.
Əziz xalqım, hamımızın bayramımızı təbrik edirəm. Neçə belə illərə çıxaq. Allah ömrümüzü uzun eləsin. Süfrəmiz həmişə belə bol olsun. Allah təala bizə aclıq göstərməsin. Şəhidlərimizi də Allah rəhmət eləsin. Onların analarını da bayramını təbrik edirəm. Onların balaları deməsinlər ki, tək bizim balamız. Onlar bütün xalqın balasıdır. Allah onları da qəni-qəni rəhmət eləsin. Ölənlərin hamısını rəhmət eləsin. Allah rəhmət eləsin onları. Bana da bayramımızın növarı, neçə belə illərə çıxaq.